70. dəqiqə. Qəbələ 2-0 0, hər iki gol birinci hissədə vurulub. Cavitdən geriyə ötürmə dəqiqə alınmadı. Volkov. Volkov topladı, özü gedir. Volkov. Volkov getdi. Volkov və gol! Özü başla. Özü topa çatmağa çalışır, amma sürət imkan vermədi. Amin Seydiyev. Soyuqqanlı davranır. Top Amində. Uzun ötürmə. Fernan Lopez və Yunus Sadə. Fernan Lopez topu Elvin Yunus Sadə'dən almağı bacardı. Təhlükə ola bilər. Roman Hüseynov. Ötürmə, Merab Qigauri qapını görür, zərbə, Kemal Bayramov təkrar zərbə və hesab açılır. Yan xətt hakimi də mərkəzə ötürmə Ürfan Abbasovdan Junic hava mübarizəsində hamıdan yuxarı tullanmağı bacardı. Fernan Lopez, David Volkov oyundan kənar, vəziyyət yoxdur, Qəbələ ikinci golu vura bilər. İkisən son dəqiqəsində David Volkov və 2-0. Səbail Faslı. Ekstein. Qigauri iki futbolçunun önündən topu attı, keçdi. Ötürməsi boks istiqamətinə bəllu Mustafa Zadə. Ötürmənin qarşısını kəsdi. Boks da topu ondan oğurlayır. İrəliyir Klesio Bauk. Bauk'dan qapı qarşısına David Volkov. David. Bu arada qeyd edək ki, bu mövsüm Qəbələ komandası 4 səfər oyunu keçirib. Onların birində məğlub olub. Birində qələbə qazanıb və elə hazırda buraxılan topu... Qarabağı növbəti dəfə finala çıxmaqdan bu qədər vaxt ayırır. Qəbələnin isə onu finala daşıyacaq qolu vurmaq üçün vaxtı çox az qalıb. Və bu da qol! Volkov topu Qarabağ... Qəbələ komandasında bugün sən də hücum bölgəsində bir neçə əsas heyət üzvünün çıxış etmədiyini görürük. Bunların arasında təbii ki Atakar Alaveli, Steven Manros vurulamaqlar və hesab açılır. Erdan Əhmədov bu futbolçunu meydana bıraxır. Bəhlul Mustafa Zadə səliqəsiz oynadı və az qala top itirəcəkdir. Rauf Əliyev, Manros, James Adini cinaha dəyişir. David Volkov tübücan altında zərbə vurulur və Davud Kerimi topun qapıdan keçməsinə mane olan